əsaslanaraq, sizlərin fədakarlığına əsaslanaraq mübarizəmizi davam etdirəcəyik, bu meydanı boş buraxmayacağıq və bu il sizinlə birlikdə qələbəni əldə edəcəyik. Hər iki variant bizim üçün məqbuldur. Bir neçə variant seçə bilərik. Ancaq bütün hallarda siz bilin, Milli Şura bir olacaq, vahid olacaq. Bir yerdə seçkilərə gedəcəyik və bu seçkilərdə də qalib gələcəyik. Buna əmin ola bilərsiniz. Milli vəzifə olduğunu bildiyiniz üçün buradasınız. Amma hələ də azad və ədalətli seçkilərin keçirilməsini yalnız siyasətçilərin, qismən də ziyalıların, ictimai fəalların vəzifəsi hesab eləyən insanlar var.